Hamıya salam. Analitik ictimaiyyət sizinlə əlaqə saxlayır Guru Markets. Şirkət haqqında ümumi məlumatla başlayırıq. Biraz daha hər bir göstəricini daha ətraflı nəzərdən keçirəcəyik. Lazım gələrsə dayanacaq yerləşdirə bilərsiniz. Sizi korporasiyanın hər bir parametrinə daha diqqətlə baxmağa dəvət edirik. Bu baxış 17 aprel 2025-ci il tarixinə olan məlumatlara əsaslanır. Higiyenin təhlildə 58 təşkilat iştirak edir ki, bu da çox təmsil edir. Şirkət üçün nəticə 10 baldan 4 bal. Alt kateqoriya üzrə orta nəticə 1,8 baldır. Çox geniş baxsanız, bütövlükdə ABŞ bazarında. Bütövlükdə ABŞ fond bazarı üçün orta xalın 1,8 bal olduğunu görə bilərik. %8,6% alt kateqoriyasında qiymət dinamikasına qarşı. Bu birmənalı olaraq heç nə demir, lakin bu faktı yadda saxlamaq lazımdır. $1,253 milyard alt kateqoriyalı bazar kapitallaşması ilə. Şirkətin balans kapitallaşması $71,56 milyard təşkil edir. $207 milyard alt kateqoriya kapitallaşması ilə. Birja paylarını və balans dəyərini müqayisə etdikdə aşağıdakıları görürük. Balans dəyəri 34,637% təşkil edir. Bu da bazar dəyərinin payından 17% çoxdur. Alt kateqoriyada təşkilatın bazar və balans kapitallaşma payının qiymətləndirilməsi, yaxşı, 1 bal. Təhlil edilən şirkətin borcları $37,922 milyard təşkil edir. Borcun balans dəyərinə nisbəti şirkətin kapitalının 53%-ni təşkil edir. Şirkətin borc öhdəlikləri üzrə reytinq, dözümlü, 0 bal. Şirkətin bazar dəyərinin mənfəətə nisbəti 17-dir. Alt kateqoriya üzrə orta göstərici 23,1-dir ki, bu da alt kateqoriya üzrə orta göstəricidən 26% aşağıdır. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə bazar qiymətinin mənfəətə nisbətinin qiymətləndirilməsi, yaxşı, 1 bal. Son 12 ayda mənfəət $21,807 milyon olub. Növbəti 12 ay üçün gələcək mənfəətin $26,645 milyon olacağı gözlənilir. Bu isə indikindən 22,2% çoxdur. Proqnozlaşdırılan gələcək mənfəət göstəricilərinin alt kateqoriya ilə müqayisədə qiymətləndirilməsi, yaxşı, 0,5 bal. Şirkətin qiymət-satış nisbəti 4,2-dir. Alt kateqoriya üzrə orta göstərici 3,2-dir ki, bu da alt kateqoriyadan 31% yüksəkdir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə birja qiymətinin göstəricilərinin onun gəlirinə qiymətləndirilməsi, dözümlü, -0,5 bal. Son 12 ayda gəlir $89,320 milyon olub. Gələcək 12 ay üçün gələcək gəlirin $105,540 milyon olacağı gözlənilir. Bu, indiki vaxtdan 18% çoxdur.
Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə proqnozlaşdırılan gələcək gəlir göstəricisinin qiymətləndirilməsi yaxşı 0,5 bal. Satış marjası 24,4%, alt kateqoriya üzrə orta hesabla 13,6% təşkil edir. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 10,8% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə satış marjasının qiymətləndirilməsi yaxşı 0,5 bal. Alt kateqoriya işçilərinin sayına görə şirkətin payı 17,349% təşkil edir. Bu, bazar kapitallaşma payından 71% azdır. Şirkətin hər bir işçisi üçün kapitalın məbləği $2,686,000 bərabərdir. Alt kateqoriyada isə $1,574,000 var. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 70,6% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən kapitalın miqdarının qiymətləndirilməsi dözümlü 0 bal. Şirkətin hər bir işçisinə düşən mənfəətin məbləği $157,900,000-dır. Alt kateqoriyada orta $68,100,000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 132% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə şirkətin hər bir işçisinə düşən mənfəətin qiymətləndirilməsi yaxşı 0,5 bal. Təşkilatın bir işçisinə düşən gəlir $647,000-dır. Alt kateqoriyada $499,000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin fəaliyyəti arasındakı fərq 30%-dir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən gəlirin payının qiymətləndirilməsi yaxşı 0,5 bal. Qısa səhmlər 0,8%, alt kateqoriya üzrə orta göstərici isə 1,1%-dir. Bu qısa sıxılma göstəricisidir. Alt kateqoriyada RSI səviyyəsi 14,49%-dir. Şirkətin cari səhm qiyməti təxminən $154. Şirkətin səhmləri üçün konsensus qiymət hədəfi təxminən $171. Faktiki qiymətin dinamikası və konsensus proqnozu təxminən 11%-dir. Sizin üçün mövcud olan sifariş cədvəlinə baxaq, ona keçid bağlanmış şərhdədir. Sifariş cədvəli məlumat və arayış sistemi tərəfindən müəyyən bir mövsümdə qəbul edilmiş bütün qərarları ehtiva edir. Guru Markets. Sifariş cədvəlinə giriş tamamilə pulsuzdur və açıqdır. Link bağlanmış şərhdə. Məlumat və arayış qiymətləndirmə sistemi Guru Markets aşağıdakı qərar qəbul edildi. Sövdələşməni açmayın, çünki bu video icmaldır. Sona qədər izlədiyiniz və məlumat və istinad sistemindən istifadə etdiyiniz üçün hamınıza çox sağ olun. Guru Markets.